Aysu Abdullazadə, 13 yaşım var. Uşaqlıqdan müğənnə olmaq xoşlayıram. Yəni, uşaqlıqdan bələn böyük arzumdur müğənnə olmaq. Hərəkətlərlə yox, daha çox səsimlə hamını heyrətləndirmək istəyirəm. Özüm haqda yəni, səhvlərimi və yaxud düzlərimi işitməyə razıyam. Pərt olaram, hamıya deyim, sonra çönməsinlər. Sonra yəni, başa düşürəm ki, hər şey bitməyib və təzdən öz yoluma davam edəyərəm.